Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. 12 yaşlı uşağın, atasının, əmsinin gözləri qarşısında, cəmiyyətin gözləri qarşısında o cür qəddarlıqla döyülməsi əlbəttə ki, bütün Azərbaycan xalqını hiddətləndirməlidir. Xalqımızın ictimai vicdanını ağrıtmalıdır. Bəs başqa vaxtı uşaqlar bizim gələcəyimiz deyirik. Bəs başqa vaxtı bu dövləti yönəldənlər humanizmlə danışırlar. Güya Azərbaycan mədəniyyətini məhz həmin Qəbələdə dünyaya təqdim edirlər. Qəbələdə indiyə qədər milyonlar bahasına keçirilən o klassik musiqi festivalları ilə dünyaya təqdim edilən Azərbaycan nə idi? Xalqın gözlərinin önündə 12 yaşlı uşağın küçənin ortasında təpiklənməsi nə idi? Əlbəttə ki, çox hər kəsi ağrıdan bir səhnədir və bütövlükdə xalqımıza qarşı olan bir hərəkətdir. Və həm də təsadüfi deyil. Bilirsiniz, indi əlbəttə demək olar ki, dünyanın hər yerində olur ki, belə hadisələr olur, cinayət də törədilir, o cümlədən polislər tərəfindən də aşırı zorakılıq halları olur. Olur, doğrudur. O cümlədən elə ABŞ-da da olur. Amma orada bu polis zorakılığı mütləq ağır cəza ilə müşayiət olunur. Hamısı, hər biri. Haradasa cəmiyyət görəndə ki, həmin polisin aldığı cəza, törətdiyi cinayətə adekvat deyil, onda da bilirsiniz ki, necə etirazlar olur. Amma Azərbaycanda artıq bu sistematik bir hal alıb ki, Azərbaycan polisi istədiyi şəxsi döyə bilir, istədiyi şəxsə işgəncə verə bilir, istədiyi şəxsi qanunsuz olaraq həbs eləyə bilir. Mən özüm bunun şahidiyəm. Böyük bir partiyanın sədri, 2 müddət Azərbaycan parlamentinin üzvü olmuş, dövlət katibi olmuş, dünyanın əksər ölkələrində tanınan bir şəxsi 7-8 nəfər ağır işgəncələrə məruz qoydular. Sonra da zamanın baş prokuroru dedi ki, özü başını avtobusa vurub. Milli Şura Koordinasiya Mərkəzinin üzvü, tanınmış siyasətçi Tofiq Yaqubluya qarşı verilən işgəncələr Azərbaycan cəmiyyətini hiddətləndirdi. Amma nə oldu? Sonda dedilər ki, öz-özünü döyüb Tofiq Yaqublu. Yəni biz görmüşük bunları. Görə-görə gəlmişik biz bunların hamısını. Və biz bilirik ki, baş verən qətiyyən təsadüfi deyil. Qəbələdə döyülən o dəniz balamızın taleyi bu ilin əvvəlində Sahilda su istədiyi üçün rezin güllə ilə gülləbaran edilmiş 16 yaşlı yeniyetmənin taleyinin davamıdır. Gədəbəydə Söyüdlü cəmaat ki, istəyirdilər ki, onlar zəhərlənməsin, zəhərlənməklərinə etiraz eləyirdilər. O dinc yaşlı xanımların üzünə sıxılan qaz ki var idi. Bax, həmin davranışın davamıdır bu. Qətiyyən təsadüfi deyil. Və haradan başlayıb bu? Nəyə görə bu mümkün olur Azərbaycanda? Mən hər kəsin yadına salmaq istəyirəm ki, 2005-ci ildə İlham Əliyev hakimiyyətə gələndən sonra keçirilmiş ilk parlament seçkilərində çox böyük polis zorakılığı oldu. Hələ o zaman beynəlxalq təşkilatlar 1000 nəfərdən artıq insanın o zamanki, deməli, qələbə meydanında polis zorakılığına məruz qalması haqqında hesabatlar yaydılar. 1000 nəfərdən artıq orada qolu qırılan, barmağı qırılan, qabırğası qırılan, beli qırılan adamlar oldu. Çoxsaylı ağır xəsarətlər oldu. Və ondan sonra böyük beynəlxalq baskı, təzyiq oldu İlham Əliyevə ki, bu zorakılığı etmiş polislər cəzalandırılsın. O zaman polislərin qarşısına çıxış elədi və dedi ki, mənə böyük təzyiq edirlər ki, təqribən deyirəm, əlbəttə ki, fikrini ifadə edirəm, olduğu kimi yox. Mənə böyük beynəlxalq təzyiq var ki, polislər cəzalandırılsın bu əməllərə görə. Amma mən nə qədər bu vəzifədəyəm, polislər cəzalandırılmayacaq. Baxın, o zamandan polislə geniş mənada güc strukturları ilə, çünki o birilər də fərqli bir davranmayıblar indiyə qədər. Deməli, güc strukturları ilə İlham Əliyevin arasında bir qeyri-rəsmi ictimai müqavilə imzalanıb. Onlar nə vaxta qədər ki, hakimiyyəti, ailə hakimiyyətini tərəddüdsüz qoruyurlar, o cümlədən hakimiyyəti qorumaqdan ötürü istənilən qanunsuzluğa gedirlər, xalqa qarşı zor tətbiq edirlər, İlham Əliyev də onların qanunları pozmasına göz yumur. Məhz buna görə bax belə bir sistem yaranıb. Qarşılıqlı şəkildə bir-birini qoruma və xilas etmə mexanizmi yaranıb. Polis və geniş mənada güc strukturları İlham Əliyevin seçilməmiş
saxta seçkilər nəticəsində formalaşmış hakimiyyətini qoruyub saxlayırlar. Hər cür etirazların qarşısını qətiyyətlə alırlar. Xalqa qarşı tərəddüd etmədən güc tətbiq edirlər və bunun müqabilində cəzasızlıq əldə edirlər və ona görə də bilirlər, arxayındırlar ki, deməli, istənilən zorakılıq eləyə bilərlər. Nəinki mitingçiləri, nümayişçiləri, müxalifətçiləri, vətəndaş cəmiyyəti nümayəndələrini, hətta uşaqları da, qadınları da, Qarabağ qazilərini də döyə bilərlər, işgəncə verə bilərlər və buna görə onlara gözün üstə qaşın var deyən olmayacaq. Baxın, məsələnin mahiyyəti bundan ibarət. Yəni, bu məsələni təcrid edilmiş şəkildə bir nəfər polis bir uşağı döyüb kimi baxmaq lazım deyil. Bu, ölkədəki siyasətin bir simptomudur, bir əlamətidir. Onun bir göstəricisidir. Ona görə də biz bilməliyik ki, əslində Qəbələdə baş vermiş bu hadisə ayrıca götürülmüş bir təsadüfən baş vermiş bir məsələ deyil, ölkədəki ümumiyyətlə zorun təntənəsinin daha bir əlamətidir, daha bir addımıdır. Və dediyim kimi, məhz həmin o ictimai müqavilə nəticəsində hakimiyyət həmin o addımları cəzasız saxlayıb indiyə qədər. Əlbəttə ki, Daxili İşlər Nazirliyinin həmin şəxsi, ancaq həmin şəxsi, uşağı döyən, yəni uşağın atası da, əmisi də döyülür, videoda da var. Amma belə çıxır ki, böyükləri döymək cinayət deyil. Ona görə də o ictimai baskıdan sonra Daxili İşlər Nazirliyinin heç olmasa o uşağı döyən şəxsi xidmətdən xaric etməsi, orqanlardan xaric etməsi müəyyən bir təsəllidir cəmiyyət üçün. Amma bu həll deyil və mən bu barədə yazı yazmışdım. Gördüm ki, hansısa bir komanda ilə yüzlərlə troll yaxud da hansısa dövlət orqanının yönətməsi ilə insanlar gəlib ora çoxlu yazıblar ki, axı həmin adam haqqında tədbir görülüb, həmin şəxs daxili işlər orqanlarından xaric edilib. Elə tonda bunu yazırdılar ki, sanki indi biz buna görə minnətdarlıq eləməliyik. Əlbəttə, mən də qəbul edirəm ki, yaxşı ki, durub demədilər ki, o polis orada çox ləyaqətli davranıb. Bunu da biz gözləyə bilərik bu hakimiyyətdən. Onu demədilər, onun əvəzində heç olmasa bir nəfər orqandan xaric olundu. Bu çox kiçik ictimai rəyin bir uğurudur. Amma bu problemin həlli deyil ki. Birincisi ona görə problemin həlli deyil ki, həmin şəxsin əməli birbaşa cinayətdir. Orqandan xaric eləmək adekvat cəza deyil ki. Mənim müavinim Seymur Həzi onu təhqir eləmiş, sonradan məlum oldu məhkəmədə ki, öyrədilmiş, bu məqsədlə tutulmuş şəxsin şəxsə üstünə deməli yarım litrlik içməli su olan butulqanı atmışdı. Ona görə 5 il günə-gün həbs yatdı. Su butulqasını onu təhqir eləyən adamın üstünə atmışdı. Onun adını qoydular xuliqanlıq, ağır xəsarətə aparıb çıxarmışdılar az qala. İndi yadımda deyil onu ağırmı, yoxsa necə bir xəsarət yazmışlar saxta şəkildə. Amma 5 il müddətində həmin o su butulqasının üstünə atıldığına görə adam həbs yatdı. İndi deməli bütün millətin gözünün qabağında uşağı amansızcasına təpikləyən adam sadəcə orqandan xaric olunur. Bəs onun törətdiyi cinayət harada qaldı? İkincisi, yaxşı, bu uşağın valideynlərinə qarşı niyə cinayət işi açıldı? Bu barədə xəbərlər var, təki doğru olmasın. Mən indi sosial şəbəkələrdə rastlaşdığım xəbərləri deyirəm. Əvvəlcə məlumat yaydılar ki, tutaq ki, uşağın əmisi və atası, nə bilim, sərxoş olub. Sərxoş olanda adamı döyürlər, ya ona cinayət işi açırlar. Adamı həm döyəsən, həm cinayət işi açasan. İndi başqa hələ məlumatlar var ki, onlara işgəncələrlə də bağlı məlumatlar var. İndi mən onlara tam əmin deyiləm, kaş ki, düz olmasın. Bir daha deyirəm, ölkədə imkan verməyiblər ki, nə çoxlu sayda müstəqil vəkil qalmayıb, nə hüquq müdafiəçisi qalmayıb, heç xəbər tuta bilmirik. Hətta mən rast gəldim ki, deyəsən, ailə vəkil tapmağa belə çətinlik çəkir. Budur vəziyyət. Amma bu problemin həllidirmi? Bəs o Söyüdlüdəki yaşlı anaların üzünə zəhərli qaz sıxan polislər nə oldu? Onları kim məsuliyyətə cəlb eləyəcək? Bəs bu günlərdə bizim itirdiyimiz Qəhrəman Qarabağ qazisi Babək Həsənovun onurğasının üzərində, özü dili ilə demişdi ki, mən ermənilərdən xəsarət almışam, nə istəyirsiniz eləyin, amma onurğama dəyməyin. Tullanıb düşən o cinayətkarlar nə oldu? Onlara kimsə cəza verdi mi? Bəs Saatlıda su tələb etdiyi üçün, su istədiyi üçün 16 yaşlı yeni yetməni ki, gülləvaran eləmişdilər. Onun cəzası verildi mi? Və çoxlu sayda
saymaqla qurtarmayan bütün bu zorakılıqlara görə hansısa bir cəza görüldümü? Ona görə də biz bilməliyik ki, yəni bu xırda bir addım, bu açıq-aşkar xalqı hiddətləndirən cinayətkarın işdən çıxarılması haqqında məlumatın verilməsi, hələ heç ona da mən əmin deyiləm ki, doğrudur yoxsa yox. Tutaq ki, doğrudur. Bu məlumatın verilməsi bütövlükdə problemi qətiyyən götürmür. Biz bunu bilməliyik ki, Azərbaycanda gündəmdə bir polis zorakılığı var. Bu polis zorakılığının səbəbi siyasi hakimiyyətdir. Siyasi hakimiyyət özü kart blanş verib, ciddi şəkildə imkan yaradıb. Çünki həmin polis siyasi aksiyalar zamanı tərəddüd etmədən gedir, qanuni şəkildə toplaşma azadlığından istifadə edən Xalq Cəbhəsi Təşkilat Şöbəsinin müdürü Saqif Qurbanovun vurub burnunu sındıra bilir. Xalq Cəbhəsi veteranı Paşa Dadaşzadənin qolunu sındıra bilir. Bunu siyasi hakimiyyət üçün eləyir və digər çoxlu sayda ictimai siyasi fəallara işgəncəni verir və kart blanş alır ki, istəyəndə də acıqlananda, biraz əsəbləşəndə istənilən uşağı da döyərəm, qadını da döyərəm və ona da sən göz yummalısan. Bax, məsələ budur. Bu məsələnin başqa bir tərəfinə də mən diqqəti cəlb eləmək istəyirəm. Son vaxtlara qədər Azərbaycan cəmiyyətində yanlış olaraq belə bir şuar, özünü aldatma dəbdə idi. Güya polis zorakılığının qurbanları ancaq müxalifətçilərdir, jurnalistlərdir, ictimai fəallardır. Güya sən başını aşağı salıb öz həyatını yaşasan, yəni ətrafındakı bütün bu ədalətsizliklərə, haqsızlıqlara etiraz eləməsən, səndən heç kimin işi olmayacaq. Ona görə də bir çoxlarının haqlı olaraq ironiya elədiyi belə bir deyim yaranmışdı. Bir təəssüf ki, vətəndaşlıq hüququ da qazanmışdı bizim cəmiyyətimizdə. Başını sal aşağı, həyatını yaşa. İndi nəsə çıxdı ortalığa? İndi məlum oldu ki, qətiyyən başını aşağı salıb, öz laqeyd həyatını yaşamaq heç kimə polis zorakılığından xilas olmaq təminatı vermir. Çünki nə o rezin gülləyə məruz qalan yeni yetmə siyasətlə məşğul deyildi, nə o Söyüdlüdəki bizim ahıl yaşlı analar siyasətlə məşğul deyildi, nə o tərtər cinayətlərində ən dəhşətli işgəncələrə məruz qalan hərbçilərimiz siyasətlə məşğul deyildi, nə də çoxlu sayda ən müxtəlif dövlət idarələrində, bunu vurğulamalıyam ki, təkcə polisdən getmir söhbət, penitensiar xidmətdə, başqa dövlət idarələrində işgəncələrə məruz qalan sadə vətəndaşlar var ki, onların mütləq əksəriyyəti siyasətlə məşğul deyillər. Tam əksinə, biz yenə siyasətlə, ictimai fəaliyyətlə məşğul olanlardan xəbər tuturuq. Və mən məsuliyyətlə deyirəm ki, nisbətdə götürəndə siyasətlə və ictimai həyatla məşğul olanlar polis zorakılığına faiz etibarilə az məruz qalırlar, nəinki tamamilə ictimai siyasi həyata müdaxilə etməyən bizim sadə vətəndaşlarımız. Baxın, həmin bax bu başımıza gələnlər, sonuncu da Qəbələdə 12 yaşlı uşağın, valideynlərinin və millətin gözünün qarşısında o şəkildə acımasızcasına döyülməsi bir daha göstərdi. Əgər bu ölkədə hüquq yoxdursa, bu ölkədə qanunun aliliyi təmin olunmursa, bu ölkədə müstəqil məhkəmə hakimiyyəti yoxdursa, bu ölkədə seçilmiş hakimiyyət yoxdursa, polis zorakılığından heç kim sığortalanmayır. Ona görə də biz bilməliyik ki, artıq mən siyasətlə məşğul olmuram, qorumur. İndi bu ölkədə qorunmağın tək bir yolu var, hamılıqla, tam əksinə, məhz elə siyasətlə məşğul olub, daha doğrusu vətəndaş olub, heç buna siyasətlə məşğul olmaq da demək olmaz, özümüzə normal dövlət qurmalıyıq. Xalq tərəfindən seçilən, xalq tərəfindən formalaşan, xalq qarşısında məsuliyyət daşıyan və qanunla fəaliyyət göstərən bir hakimiyyət bu ölkədə qurulsa, belə hallar olmayacaq. Əlbəttə, nəzəri cəhətdən müstəsna hallarda ola bilər. Amma o zaman həmin cinayəti törədən kim olur olsun, hansı dövlət orqanını təmsil edir eləsin, vəzifəsi, rütbəsi nə olur olsun qanun qarşısında cavab verəcək. Bizim də bugün xalq olaraq bu son acınacaqlı, insafsız hadisədən çıxarmalı olduğumuz ən mühüm nəticə mənim fikrimcə budur ki, dövlətimizə sahib çıxmalıyıq.